videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Azərbaycan ordusunun hərbi qulluqçusu, əsgərli Cavidan Sənan oğlu uzun sürən stil xəstəliyiindən vəfat edib. Yeni Sabah xəbər verir ki, bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Müdafiə Nazirliyinin rəhbərliyi vəfat edən hərbi qulluqcumuzun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir, səbir diləyir. Wagner özəl hərbi şirkətinin rəhbəri Yevgeni Prigojinin Rusiya Müdafiə Nazirliyinin rəhbərliyi ilə ciddi konfliktdə olduğu çoxdan bəlli idi. Vaxtaşırı olaraq Prigojin Nazir Şoyqu və Başqərargah rəisi Girasimovun unvanına ən ağır ifadələr işlədirdi. Nəhayət bu proses daxili söz düellələri qiyama qədər inkişaf etdi. Prigojin Nielsyana qalxdı. Prikozhinin hansısa xarici qurumlara bağlı olduğu və ya manipulyasiya edildiyi ehtimalı sıfıra bərabərdir. Prikozhin səhra komandiridir, döyüşçüdür. Bakhmut kimi bataqlıqdan çıxmağı bacarıb və buna görə də orduda, elə Rusiya ictimaiyyəti arasında böyük nüfuz qazanıb. Prikozhin cəbhədəki əl vəziyyəti görən, bu barədə danışan şəxsdir. O, müharibə dəhşətlərini görür və bunu dilə gətirirdi. Şoygunun qeyri-peşekarlığından tutmuş Sui istifadəsinə və Wagner-in uğurlarını qısqanmasına qədər bir çox məsələləri ən yüksək səviyyədə bağırırdı. Rusiya həddən artıq böyük ölkədir və onu xüsusilə müharibə zamanı idarə etmək çox çətindir. Putin müharibənin aylarla uzanmasından sonra sözün həqiqi mənasında ali baş komandan olmalı idi. Yalnız pərdə arxasında Müdafiə Nazirliyinin rəhbərliyinə komanda verməklə deyil, xalqqa vaxtaşırı müraciət, xüsusilə Ukraynada döyüşən Wagnerçilər çönüllərlə birbaşa əlaqə qurmalı idi. Prikojinin ilk etirazlarında Putin onu öz təsir dairəsinə alsaydı, belə problem yaranmayacaqdı. Putin komandan ola bilmədi, ayrı-ayrı qruplar arasında münaqişənin böyüməsinə imkan verdi ki, bu da onun tərbiyə aldığı sistemdən irəli gəlir. Daxili didişmələrə müdaxilə etmədən tərəflərin hamısını nəzarət etmək siyasi proseslərə aiddir, müharibə zamanına deyil. Putin'in ən böyük günahı da budur. Putinin xalqa müraciətindəki səhvlər Putin birbaşa Priqojinə müraciət edə, onun barəsində başlayan cinayət işinə xitan verməyə hazır olduğunu deyə şəxsən görüşməyə və danışmağa səsləyə bilərdi. Əgər Putin birbaşa Priqojinlə hətta indi əlaqə qura və danışsaydı, nəticə fərqli də ola bilərdi. Putinin özünə vurğunluğu, diktatorluğu bu isyanı diplomatik bacarıqla yatırmaq və hər tərəfi sakitləşdirməyə imkan vermədi. Nəticə necə ola bilər? Putin amansızdır, qisas alacaq. Elan da etdi ki, xəyanətkarlara qarşı ən sərf tədbirlər görüləcək. Prigojin uğur qazana bilərmi? Olduqca az ehtimaldır. Putin ən ağır silahlarla Wagner-in hücum edən birliklərinə zərbə endirməyə hazır diktatordur və bunu da edəcək. Wagner-i darmadağın etmək, xüsusilə Rusiyanın daxilində, Putin üçün çətin deyil. Onzechə Wagner-in sıradan çıxması Ukraynada ən ağır döyüşləri üzərinə götürən peşekarların meydandan silinməsi deməkdir. Prigojinin məhəllü Rusiyanın Ukraynadakı savaşına ən dəhşətli zərbə ola bilər. Bu həm də Rusiya ordusunda böyük ruh düşkünlüyünə gətirib çıxara bilər. Onsuz da müharibənin uzanması səbəbindən Rusiya vətəndaşları və ordusunda ruh düşkünlüyü artırdı. Hazırki proses, xüsusilə vətənrəçiləri qəhrəman sayan rusiyalıların öz qəhrəmanlarının məyitlərini Moskva ətrafında görmələri ciddi fəsidlərə səbəb olacaq. Rusiyanın Ukrayna'da uduzmasının əsası qoyuldu və bu heç də hərbi baxımdan Rusiyanın gücsüzlüyündə deyil. Taktiki, strateji baxımdan idarəetmədəki problemlər Putin'in ali başkomanda kimi zəifliyinin nəticəsidir. Kreml sahibi Vladimir Putin üçün yolun sonu görünməyə başladı. Az Politika İnfo xəbər verir ki, bunu politoloq Elxan Şahinov oğlu Rusiyada baş verən hadisələri şərh edərkən bildirib. Putin çıxışında təsadüfən 1917-ci ili xatırlatmadı. Əvvəllər də yazmışdım ki, Putin 2-ci Nikolayın yolu ilə gedir. 2-ci Nikolay gərəksiz halda Sev qardaşlarımıza dəstək bəhanəsi ilə Rusiya imperiyasını 1-ci Dünya müharibəsinə daxil etdi. Müharibədə Rusiya imperiyasının vəziyyəti ağırlaşdı, itkiləri artdı, iqtisadiyyat çöktü. Bundan istifadə edən bolşeviklər hakimiyyəti ələ keçirdilər, İkinci Nikolay da ailəsi ilə birlikdə güllələdildilər. 100 ilin hadisələri ilə bugünkü hadisələr arasındakı fərq sadəcə bundan ibarətdir ki, bolşeviklər İkinci Nikolayın düşməni idilər. Wagner musitlu qruplaşması və qruplaşmanın rəhbəri Prigozin isə Putinin məhsuludur. O özü bunları yaradıb və indi bunun ağrısını çəkir, ekspert vurğulayır. Əşqinoğlunun e sözlərinə görə, Priqojin son aylarda müharibə haqqında real vəziyyəti söyləyənlərdən biri idi. Təhlici əlavə edir ki, Priqojin yaxın günlərdə həbs olunmasa və ya öldürülməsə, Rusiya 100 il əvvəlki vətəndaş müharibəsinə sürükләнəcək. Müharibə və ordu haqqında doğruları söylədiyinə görə Rusiya cəmiyyətində və orduda Priqojinə rəğbət artmışdı. Putin köhnə dostunu dayandıra bilməsə, vəziyyət Kremlin səhidi üçün qəlizləşəcək, o bildirib. Politoloq vurğulayır ki, mövcud durum Qərbin, Ukraynanın və Azərbaycanın da maraqlarına cavab verir. Rusiyanın başı özünə qarışmalıdır ki, əlini qonşu ölkələrdən çeksin. Rəhmətlik öndərimiz Məhəmməd Əmin Rəsulzadə demişkən, Rusiya zəifləməyənə qədər qonşu dövlətlərə rahat həyat olmayacaq. Putin Priqojini bir yolla neytrallaşdırsa, belə Rusiyanın Ukraynadakı müharibəni əvvəlki güclə aparması çətinləşəcək. Rusiya cəmiyyətində həm Putinə inam azalacaq, həm də müharibədən yorğunluq özünü göstərəcək. Belarus lideri Aleksandr Lukaşenko sözün hər mənasında Rusiya prezidenti Putinin ənki danışan dili, həm də ən çətin vəziyyətdə danışıqlar aparan etibarlı adam olduğunu sübut etdi. Məhz Lukaşenko'nun bu gün səhər saatlarında Rusiya liderinə zəngi və müzakirələr aparması, bunun ardından isə Wagner rəhbəri Yevgeni Prigozinlə birbaşa ünsiyyətə keçməsi Rusiyanı dəhşətli vətəndaş müharibəsindən xilas etdi. Lukaşenkonun Priqojinlə danışıqları bütün gün ərzində davam edib. Nəhayət, Vaqner qrupunun Ukraynadakı mövqelərinə qayıtması razılaşdırılıb. Bəs Lukaşenko Priqojinə nəvət edib. Putin bu gün saat 11.00-da xalqa müraciətində add çəkməsədə, Priqojin və dəstəsinin əvvəlki xidmətlərinin nəzərə alınmayacağını, bu addımın xəyanət olduğunu və xəyanətkarların ən ağır şəkildə cəzalanacağını bildirmişdi. Bu isə gərginliyi daha da artırmışdı. Belarus prezidenti administrasiyasının yaydığı məlumatdan belə aydın olur ki, Putin fikrini dəyişib. Belə ki, Wagner döyüşçülərinin təhlükəsizliyinin təminatı məsələsi müzakirə edilib və onlara tam təminat verilib. Putin Üsyanə qalxan Prigojini bağışladı mı? Niyə? Bunun çoxsaylı səbəbləri var. Priqojin Rusiya qəhrəmanıdır. Ukraynada ən ağır döyüşlərə öz ordusu ilə girib və girdiyi bütün döyüşlərdə uğur qazanıb. Priqojin və Vaqnerçilərin Rusiyada necə qarşılandığı sadəcə heyrətamiz idi. Bəlli oldu ki, xalq bütövlükdə Vaqnerçiləri qəhrəman hesab edir. Hətta Rostovda onlarla selfi çəkdirənlər, mağazada alver edərkən pul almayanlar, azuqə alıb xidmətdə olan Vaqnerçilərə verənlər vardı. Bunlar kütləvi halda idi. O da bəlli oldu ki, Rusiya ordusu sərhədçilər Vaqnerçilərə qətiyyən güllə atmaq niyyətində deyillər. Vaqnerçilər sadəcə onlara siz qarışmayın deyirdilər və ordu da, sərhədçilər də dərhal geri çəkilirdi. Bu qorxu yox, Vaqnerçilərə qəribə şəkildə böyük hörmətin əlaməti idi. Bunun nəticəsi idi ki, Rusiyanın Cənub Hərbi Dairəsinin qərargahını Vaqnerçilər bütövlə güllə belə atmadan əli keçirmişdilər. Əlbəttə ki, Vaqner EFTAY və Rusiya Milli Qvardiyası dayandırmağı bacaracaqdı. Xüsusilə bu toqquşmanın Moskva vilayətində olacağı gözlənilirdi. Ancaq Vaqnerçilər də Rusiya Qvardiyası və FDT-yə ciddi itkilər yaşadacaqdı. Putin'in əsas dayaqları sarsıla bilərdi ki, bundan da ordu daxilində bəzi qüvvələr istifadə edəcəkdi. Beləliklə Putin ən dəhşətli ssenaridən, ağır zərbədən qansız xilas oldu.